Qanlı qadalı illərin dəyərli abidəsi. Artıq 6-cı ildir ki, ortaya atılmış süni dağlıq Qarabağ probleminin tarixi köklərinin öyrənilməsi, onu ortaya atmış erməni millətçiləri və onların havadarlarının niyyətlərini ifşa etmək baxımından Mir Möhsün Hacı Mirəhmədoğlu Nəvvabın 1883-1918 İndiyədək elm aləminə məlum olmayan təvarixi rəzm və şureşi taifiyi Əraməniyyəyi Qafqaz Bafirqeyi Müsəlmanan Qafqaz erməni tayfası ilə müsəlmanların vuruş və ixtişaş tarixləri əsəri son dərəcə əhəmiyyətlidir. Mir Möhsün Nəvvab yaşadığı dövrdə baş verən hadisələrdən kənarda qalmamış, tariximizin ən faciəli qanlı səhifələrini təşkil edən 1905-1906-cı illərdə Rus imperiyasının fitnə fəsadı və onun qəsbkar ordusunun köməyi ilə erməni millətçilərinin xalqımızın üzərinə qaldırılması nəticəsində baş vermiş qırğınları qələmə almışdır. Əsərdə 1903-1904-cü illərdə Şuşada və Qarabağın başqa kəndlərində erməni millətçilərinin Azərbaycan türklərinə qarşı törətdikləri cinayətlər haqqında ayrı-ayrı epizodlarda geniş məlumat verilir. Müəllifin yazdıqlarından aydın olur ki, o vaxtda mərkəzdən bu iki millətə münasibət fərqli olmuşdur. Mir Möhsün Nəvvab qeyd edir ki, Çarın əmri ilə silah gəzdirmək Azərbaycan türklərinə qəti qadağan edilmişdi. Bundan istifadə edən silahlı erməni dəstələri silahsız azərbaycanlıları asanlıqla tutmağa və min cür əzabla öldürməyə müyəssər oldular. Onlar fürsət düşən kimi istər azərbaycanlı, istərsə də Osmanlı türklərinə hər cür maddi, mənəvi və fiziki zərbələr endirməyə çalışmışlar. Əsərdə deyildiyi kimi, hətta 1877-ci il Rusiya-Türkiyə müharibəsi zamanı Rus ordusunun tərkibində Qars şəhərinə daxil olan ermənilər orada əllərinə keçən əlyazma kitablarını və Qur'an-ı Şərifi amansızcasına yandırmışlar. Mir Möhsün Nəvvab yazır ki, erməni millətçiləri əvvəl Osmanlı dövlətində, sonra isə Rusiya şəhərlərində xüsusi qımdatxanalar, müasir saqqallı erməni quldurlarının əcdadlarını türklərə qarşı birləşdirmiş mərkəzlər yaratmışdılar. Orada ziyalılar, cavanlar, sənətkarlar və erməni icmasının başqa nümayəndələri cəlb olunurmuş. Osmanlı və Azərbaycan türklərinə qarşı təbliğatda, təxribatda, sui-qəsdə, eləcə də silahlı toqquşmalarda istifadə etmək üçün lazımi hərbi sursatın, çar məmur və zabitlərinin rüşvətlə ələ keçirilməsi məqsədi ilə varlı erməni təbəqələrindən pul toplamaq qımdatların əsas vəzifələrindən biri idi. İstər qımdatlara, istərsə də başqa erməni millətçi dəstələrinə xeyir-dua verən, onların xalqımıza qarşı törətdikləri qanlı cinayətlərin, qırğınların əsas təşkilatçısı yerlərdə fəaliyyət göstərən kilsələr və kilsə xadimləri olmuşlar. Onlara isə ümumi rəhbərliyi Eçmiyədzin, Üç Müəzzin, əvvəlcə oranın adı Üç Müəzzin idi, məscid idi, sonra oranı kilsə elədilər, elədilər Eçmiyədzin etmiş, indi daha da özürdü. Kilsənin toxunulmaz tanrı məbədi olduğunu nəzərə alaraq keşişlər onu 1905-1906-cı illərdə xalqımıza qarşı erməni quldur dəstələrini silahlandıran hərbi sursat cəbbəxanasına çevirmişdilər. 1906-cı ildə Şuşada ardı arası kəsilməyən bu qırğınlardan cana doymuş bir neçə erməni Şuşa kilsələrinin yeraltı qatlarında məxfi hərbi sursat ambarları olması haqqında gizlicə şəhər Üsul idarəsinin başçısı olan Rus generalına xəbər verərək həmin ambarların ləğv edilməsini tələb edirlər. Yoxlanış zamanı iki kilsənin yeraltı qatında çoxlu miqdarda tüfəng, güllə, bomba, dinamit, evlərin yandırılmasında istifadə etmək üçün müxtəlif maddələrlə doldurulmuş silah ambarları aşkar edilmişdi. Kilsənin əsas fəaliyyəti ilə daban-dabana zidd olan bu əməllərinə görə Ter Avanesyan, Ter Arsen Vartapetov, Ter Karapet Vartapetov, Mirzəbekov, Asatur Vartapetov kimi keşişlər sadəcə olaraq Şuşadan uzaqlaşdırılmışdılar. Bəzilərinə təəccüblü görünər ki, insanlığı mənəvi paçlığa çağıran, onlara pislikdən, ədavətdən, zalımlıqdan əl çəkməyi tövsiyə edən, adamları ədalətə, xeyrxahlığa, haqq yoluna dəvət etməli olan Tanrı məbədinə ölüm, qan qoxusu verən və kilsə qanunlarına tamamilə zidd olan silahların toplanması, saxlanması və quldur dəstələrini silahlandırıb, başqa bir xalqa və onun torpağına qarşı təcavüzə yönətmək mümkün olan şeydirmi? Əgər biz 20-ci yüzilliyin lap əvvələrindən başlayaraq
Bu günümüzə dək erməni millətçiləri tərəfindən xalqımıza qarşı törədilən aşkar və gizli qırğınlara, torpağımıza şərik və sahib olmaq məqsədi ilə aparılan təbliğatlara və silahlı vuruşmalara dair Çar Rusiyasında və keçmiş SSR-də eləcə də xarici ölkələrdə yazılmış onlarla məxəzi izləmiş olsaq, görərik ki, elə bu iki millət arasında ədavəti qızışdıran və təşkil edən başlıca qüvvə kilsə və onun ətrafına toplanmış erməni ziyalıları olmuşlar. İki millət arasında davam edən ixtişaş və qırğınlar zamanı kilsənin fəaliyyətini dərindən öyrənmiş Rus diplomatı General Mayevski öz qeydlərində yazır. Erməni din xadimləri haqqında bir neçə söz demək istəyirəm. Onların dini fəaliyyəti olduqca cüzidir. Erməni din xadimlərinin fəaliyyəti Allah kəlamını çatdırmaqdan çox, müsəlmanlarla xristiyanlar arasında nifaqı qızışdırmaqdan ibarətdir. Vaxtı ilə Eçmiyadzinə səfər etdikdən və onun fəaliyyəti ilə yaxından tanış olduqdan sonra fransız alimi Baron de Bay belə yazmışdı. Bu kilsə bir müddət saxta pul düzəldənlərin yuvası olmuşdur. Mənim bütün minnətdarlıqlarıma baxmayaraq səmimi olmalıyam. Bu manastır məndə dini mərkəzdən çox siyasi mərkəz təəssüratı yaratdı. Erməni kilsəsinin belə qeyri-insani fəaliyyətini işıqlandıran ayrı-ayrı məxəzlərdən çoxlu nümunə gətirmək olar. Son dövrlərdə də istər xaricdə, istərsə də daxildə olan erməni mafiyasının ən qüdrətli dayaqlarından biri terror və təbliğat şəbəkələrinin təşkilatçısı, onu maddi cəhətdən təmin edən kilsə olmuşdur. Mir Möhsün Nəvvabın haqqında danışdığımız əsəri hal-hazırda istər Dağlıq Qarabağda, istərsə də digər bölgələrdə gedən müharibənin səbəblərinin, onun tarixi köklərinin və erməniləri dəstəkləyən qüvvə və tərəflərin öyrənilməsində və xarici qüvvələrin bu bölgədə apardıqları siyasətin aşkarlanmasında dəyərli məlumatlar verəcək. Kəmandar Şərifli.